Salam, hər vaxtınız xeyir. Hörmətli neftçi ailəsi, komandamız Türkiyənin Bolu bölgəsində yay təlim məşq toplanışının ikinci mərhələsini davam etdirir. Bu arada komandamız Gürcü futbolçu Solomon Kvirkvili ilə yaxından maraqlanır. Yeri gəlmişkən, hörmətli izləyicilər, mərkəz müdafiəçi ilə danışıqlar prosesi artıq tamamlanmaq üzrədir. Solomon Kvirkvili'nin rəsmi təqdimat mərasimi sabah. O artıq buradadır. Rəsmi təqdimat mərasimi bugün sizə təqdim olunacaq. Я уже здесь, начнём новую историю вместе.